Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur. Kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Dünyada istiləşmə nəzarətdən çıxır və buna görə bir mənalı günahkar insanlardır. Belə bir xəbərdarlıqla avqustun 9-u BMT-nin iqlim dəyişikliyi üzrə qurumu çıxış edib. İqlim dəyişikliyi üzrə beynəlxalq ekspert qrupun hesabatında deyilir ki, atmosferdə istixana qazlarının səviyyəsi iqlim pozuntusu yaradacaq səviyyədə yüksəkdir. Bundan başqa indi baş verən ölümcül isti dalğaları və qasırğaların getdikcə daha da kəskinləşəcəyi gözlənilir. BMT-nin baş katibi Antonio Guterres hesabatı bəşəriyyət üçün fövqəladi vəziyyət adlandırıb, kömürdən və digər yüksək çirklənmə yaradan yanacaqdan istifadəni dayandırmağa çağırıb. Qlobal istiləşmə yer üzünün hər bir regiona təsir göstərir və dəyişikliklərin çoxunun qarşısını almaq mümkün olmur. Nə qədər ki, kömür və digər mədən yanacağı planeti məhv etməyib, bu hesabat onlar üçün əcəl zəngi kimi səslənməlidir. Guterres deyib, müxtəlif ölkələr və kampaniyaçılar hesabata reaksiya veriblər. ABŞ prezidentinin iqlim üzrə təmsilçisi John Kerry'nin sözlərinə görə, hesabat iqlim böhranının daha ciddi şəkil alacağını, gələn 12-lərdə iqlimlə bağlı təcili tədbir gərəkdiyini aydın şəkildə göstərir. Britaniyanın baş naziri Boris Johnson deyib ki, növbəti 10 illik planetin gələcəyinin təmin edilməsində həll edici olacaq.